İyulun 28-i gecədən başlayaraq Bakı şəhərində güclü küləyin əsməsi bir sıra fəsadlara yol açıb. Bununla əlaqədar paytaxtda insan həyatı və sağlamlığı üçün yaranmış təhlükəli hallarla bağlı Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş məlumatlar əsasında Nazirliyin müvafiq qəza xilas etmə qüvvələri tərəfindən zəruri təhlükəsizlik tədbirləri görülüb. Belə ki, Bakı şəhəri Xəzər rayonu Buzovna qəsəbəsi Nadir Quliyev küçəsində fərdi yaşayış evinin dam örtüyünün uçması nəticəsində dağıntılar altında bir nəfərin köməksiz vəziyyətdə qalması barədə daxil olmuş məlumat əsasında Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin xilas edici qrupu dərhal hadisə yerinə cəlb olunub və zərər çəkmişi xilas edərək aidiyyatı üzrə təhvil veriblər. Paytaxtın Binəqədi rayonu Xutor qəsəbəsində yerləşən Şadlıq sarayının fasad şüşələrinin bir hissəsinin sınması, Nərmanov rayonu Ziya Bünyadov prospektində yerləşən 9 mərtəbəli binanın daş üzüklərinin aslı vəziyyətdə qalması nəticəsində vətəndaşlar üçün yaranmış təhlükəli vəziyyətlərlə əlaqədar həmin ünvanlara cəlb olunmuş Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri tərəfindən müvafiq təhlükəsizlik tədbirləri görülüb. Bundan başqa Yasamal rayonu Əlibəy Hüseynzadə küçəsində yerləşən 20 mərtəbəli yaşayış binasının 8-ci mərtəbəsinin fasad hissəsində kondisionerin aslı vəziyyətdə qalaraq vətəndaşlar üçün təhlükəli vəziyyət yaratması barədə daxil olmuş məlumat əsasında xidmətin müvafiq xilas etmə qüvvələri hadisə yerinə cəlb olunub. Xüsusi alət və avadanlıqlar vasitəsilə kondisioner götürülərək sakinlərin təhlükəsizliyi təmin edilib. Həmçinin Bakı şəhəri Nərmanov rayonu Əliyar Əliyev küçəsində yerləşən 5 mərtəbəli binada dəmir lövhənin aslı vəziyyətdə qalaraq vətəndaşlar üçün yaratdığı təhlükəli vəziyyətlə əlaqədar hadisə yerinə cəlb olunmuş xüsusi riskli xilas etmə xidmətinin xilas etmə qüvvələri müvafiq tədbirlər görərək təhlükəni aradan qaldırıblar. Fövqəladə Hallar Nazirliyi bir daha əhaliyə müraciət edərək güclü küləkli hava ilə əlaqədar müvafiq təhlükəsizlik qaydalarına ciddi əməl etməyə çağırır.